Hard Talk'a xoş gəlmisiniz. Mən Steven Sakura. Ukraynadakı müharibə diqqəti Vladimir Putinin keçmiş Sovet imperiyasının hissələrini birləşdirərək daha nəhəng Rusiya məkanını yenidən yaratmaq istəyinə yönəldib. Bunu nəzərə alaraq, Rusiyanın dəstəklədiyi etnik ermənilərin Azərbaycanın suverenlik iddiasına meydan oxumağa davam edən kiçik mübahisəli Dağlıq Qarabağ ərazisində baş verənlərə nəzər salın. Qonağım sərvətini Rusiyada qazanmış və hazırda Dağlıq Qarabağın faktiki dövlət naziri olan erməni Ruben Vardanyandır. Anklav dərin problemlər içindədir. Rusiya onu xilas edəcəkmi? Dağlıq Qarabağdan Ruben Vardanyan, Hard Talk'a xoş gəlmisiniz. Təşəkkür edirəm. Cənab Vardanyan, bizim Hard Talk auditoriyamızın bir çoxu Dağlıq Qarabağ haqqında o qədər də çox bilmir. Amma bunu demək kifayətdir ki, siz təxminən 120 min nəfərlik əhalisi olan kiçik bir ərazidə dövlət nazirisiniz və indi Ermənistana çıxış yolunuz hazırda blokadada olduğu üçün siz böhran yaşayırsınız. Bugün sizin ərazinizdə yaşayan insanların vəziyyəti necədir? Hər şeydən əvvəl müsahibə etdiyiniz üçün təşəkkür etmək istəyirəm. Min illərdir və son 35 ildə öz evlərində yaşayan 120 min insanın öz müstəqillikləri üçün mübarizə apardığı qapalı ərazidə nə baş verdiyini bilmək dünya üçün çox vacibdir. Dekabrın 12-sindən 38 gündür ki, Azərbaycanın iddia etdiyi ekoloji fəallar yolu bağlayıblar və Azərbaycan dövlətinin dəstəyi ilə indi yola nəzarət edirlər. Və biz Qızıl Xaç və Rusiya sülh məramlıları istisna olmaqla heç nə almırıq. Bizdə isə 30 min uşaq var, qışdır, elektrik yoxdur. Elektrik enerjisi məhduddur, qaz əsasən yoxdur. Qızıl Xaçın və Rusiya sülh məramlılarının köməyi olmadan indi ərazimizə heç bir ərzaq, dərman və benzin gələ bilməz. Qızıl Xaç bəzi həyati vacib dərmanların keçməsini təmin edir. Lakin mən sizin anklavdakı hakimiyyətin qarabaşaq, düyü, şəkər, makaron və yemək yağı üçün talon sistemini tətbiq etdiyini görürəm. Lakin bu davam edərsə, mənə belə gəlir ki, sizin əraziniz çox uzun müddət ayaqda qala bilməyəcək, belə deyilmi? İnsanlar əziyyət çəkəcəklər və bu davam edə bilməz. Əvvəla Qızıl Xaç yalnız bir yük maşını, iki yük maşını və 15 avtomobil. Rusiya sülh məramlılarının gətirə biləcəyi məhdud sayda dərman və ya yemək var. Nə qədər çatdırmaq olar? Bu barədə illüziya yoxdur. İkinci, siz yaxşı bilmirsiniz, amma Arsaqdakı ermənilər çox güclü insanlardır. Biz min illərdir ki, burada yaşayırıq və biz vətəndə qalmaq öhdəliyində çox güclüyük. Dediyim kimi, 35 ildir ki, bu döyüş davam edir və biz bir ərazini müdafiə edirik və sistemimizə, dəyərlərimizə inanırıq və qalmalıyıq. Qarşılaşdığımız bütün çətinliklərlə birlikdə mən inanıram ki, insanlar güclü olacaq və öz vətənimizə sadiq qalacaqlar. Siz indicə öz ərazinizi Artsaq adlandırdınız. Bunu açıq deməliyəm ki, siz öz ərazinizdə olarkən Artsaqdan bəhs edirsiniz. Azərbaycan hökuməti təbii ki, onu Dağlıq Qarabağ adlandırır və elə beynəlxalq ictimaiyyət də belə edir. Buna görə də mən sadəcə aydınlıq gətirmək istədim. Mənim üçün ən böyük çaşqınlıq indi orada nə baş verməsidir ki, sizin ərazinizdə sülh məramlılar kimi təxminən 2000 Rusiya hərbi qulluqçusu var. İndi onlar təchizatın keçməsi üçün yolu niyə açmırlar? Bu suala cavab verməzdən əvvəl demək istəyirəm ki, 80-ci illərdəki Azərbaycan Sovet Respublikasındakı tarix kitablarına nəzər salsanız, orada həmin Artsaq adı var. Erməni ərazisi kimi qeyd olunub. Mən yeni bir iş görmürəm ki, bu Sovet dövründə Azərbaycanın məktəb tarixi kitabında var idi. Ancaq gəlin sualınıza qayıdaq. İlk növbədə insanlar başa düşməlidirlər ki, orada cəmi 2000 sülh məramlı var və onların silahdan istifadə etmək mandatı çox məhduddur.
və yolu bağlayanlar formal olaraq ekofəallar və mülki şəxslərdir. Və bizim 540 kilometrlik sərhədimiz var ki, ona da rus sülh məramlıları nəzarət etməlidir. Ancaq illüziyasız, çox az sayda əsgər var. Bütün hallarda çox yüngül silahları var və atəş açmaq haqları yoxdur. İstənilən sülh məramlılarda olduğu kimi, iki tərəf arasına müdaxilə etmək həmişə çətindir. Amma cənab Vardanyan, bu həqiqət deyilmi ki, hazırda Vladimir Putinin qarşısında daha böyük problemlər var? Ukraynanın işğalı Moskvadakı resursları tükədən müharibəyə gətirib çıxartdı və Putinin açıq desək etmək istədiyi son şey Dağlıq Qarabağda davam edən münaqişəyə qarışmaqdır. Bu həqiqətdir. Bu, sizi çox zəif vəziyyətdə qoyur, elə deyilmi? Çünki Rusiyadan dəstək gözlənilmir. Hər şeydən əvvəl onun qərarlarının nə olduğunu bilmirəm, amma bizim məhdudiyyətlərimiz var. 2020-ci ilin noyabrın 9-da Azərbaycan, Ermənistan və Rusiya arasında sənəd imzalanıb ki, Azərbaycan tərəfi orada əsgər sayına məhdudiyyət qoyub. Ona görə nədən bəhs etdiyinizi bilmirəm. Ola bilsin ki, göndərilib və ya göndərilməyib. Amma bugün biz Azərbaycanın tamamilə pozduğu sənədə əməl edirik. Çünki Arsaqda yaşayan ermənilər üçün heç bir nəzarət olmadan açıq yol təminatı verilib. İndi isə bu tamamilə pozulub. Mən başa düşürəm ki, bu anlayış var idi. Burada Ermənistan hökuməti və Azərbaycan hökuməti iştirak edib. Mənə maraqlı olan odur ki, baş nazir Nikol Paşinyanın rəhbərlik etdiyi Ermənistan hökuməti indi Moskvanı çox tənqid edir. Deyir ki, Rus sülh məramlıları öz vəzifələrini yerinə yetirməyiblər. Amma maraqlısı odur ki, siz Moskvanı daha az tənqid edirsiniz. Niyə? Bilirsiniz, sizə bizimlə buraya gəlməyinizi məsləhət görərdim. Və 10 milyon insanı çoxlu pulu, çoxlu silahı olan dövlətin əhatəsində olanda bunun nə qədər vacib olduğunu anlaya bilərsiniz. Bizdə cəmi 30 min uşaqla 120 min insan var ki, onları xilas etmək lazımdır. Orada 2 min rus sülh məramlı əsgəri var. Onlara sülh istəyirsiniz. Mən sizə bu sual vermək istəyirəm. Bu vəziyyətdə yalnızlıq qalan insanlar üçün sülh istəyirsiniz. I'm here in London, you're in Nagorno-Karabakh. Mən Londondayım, siz isə Dağlıq Qarabağdasınız. Bu sizin üçün həll edilməli olan reallıqdır və indi belə görünür ki, nəinki ruslar sizə kömək etmir, hətta Ermənistanla, xüsusən də baş nazir Paşinyanla münasibətləriniz getdikcə daha toksik olur. Və görünür ki, Yerevan hökumətinin həqiqətən sizinlə işgüzar münasibətləri yoxdur. Mənim belə bir məlumatım yoxdur. Yeri gəlmişkən bizdə əsas şəxs prezidentdir və onun baş nazirlə həmişə yaxşı münasibəti olub. Bilmirəm nədən danışırsınız. Bu fərziyyədir. Məncə söhbətimizdə bunu müzakirə etmək və ya istinad etmək mənasızdır. Məncə sizin keçmişinizə və niyə Dağlıq Qarabağda mənzilləndiyinizə nəzər salmaq vacibdir. Bugün siz Vladimir Putinin yüksəlişi ilə üst-üstə düşmüş Moskvadakı biznes kariyeri sayəsində ən azı 1 milyard dollar sərvətə sahib olduğu deyilən çox zəngin bir adamsınız. Və aydındır ki, siz ikiniz olduqca yaxınsınız. Niyə keçən il Putinin xüsusi icazəsini tələb edən Rusiya vətəndaşlığından imtina edib, Rusiyadan çıxaraq Dağlıq Qarabağda yaşamağa qərar verdiniz? Siz bunu niyə etdiniz? Əvvəla mən biznesimə 1991-ci ildə Amerikalı investorlarla 35 min dollarla başladım. Mən tərəfdaşlarımla bu regionda ən yaxşı investisiya bankını qurdum. Biz Rusiyaya çoxlu investorlar və ən böyük şirkətləri gətirdik. Mən İngiltərə və ABŞ-da da biznes qurdum. 30 fərqli ölkədə idarə heyəti üzvüyəm və bir çox yerdə xeyli iş görürəm. Xeyriyyəçilik və sosial həyatda. Buna görə Vladimir Putinlə yaxınlığım haqqında qənaətiniz düzgün deyil, çünki mən müxtəlif ölkələrdə hakimiyyətdə və özəl sektorda olan çoxlu insanla işləmişəm. Yaxşı bilirsiniz ki, mütəşəkkil cinayətkarlıq və korrupsiyanı araşdırma layihəsi və Navalinin antikorrupsiya fondu sizi keçmişdə, belə desək, şübhəli biznes sövdələşmələrində ittiham edib. Sizə qarşı heç vaxt heç bir ittiham irəli sürülməyib. Lakin buna baxmayaraq, sizin Vladimir Putinin nəzarətində olan oliqarx sisteminin bir hissəsi olduğunuz barədə iddialar var və bu sizin böyük sərvətinizin qismən izahıdır. Baxın, 4 il əvvəl bu yazı dərc olundu. 4 il ərzində
Mən bir çox beynəlxalq təşkilatlarda qalmağa və mövqeyimi qorumağa davam edirəm. Bu təsdiq edir ki, həqiqəti bilən insanlar, məni şəxsən tanıyanlar başa düşürlər ki, bunların hamısı heç bir sübutu olmayan iddialardır. Çünki heç bir ölkədə, heç bir yerdə, heç bir məhkəmə işi açılmayıb. Və sonda Kral Charles, George Clooney-nin pulları haqda iddialar necə? Singapurun nazir mentoru Lee Kuan Yew və mənim tanımaq və birlikdə işləmək şərəfinə malik olduğum bir çox başqa insanlar kimi müxtəlif layihələrdə mənimlə işləyən bir çox digər həmkarlarım və dostlarım haqqında iddialar var idi. Məhz buna görə də işi görən jurnalistə bütün hörmətimlə yanaşı, deyim ki, bu iddialar heç bir sübut olmayan yazılar idi. İkincisi, o vaxt mənim rəhbərlik etdiyim maliyyə institutlarının yüz minlərlə müştərisi və trilyonlarla dollar dövriyyəsi var idi. Ruben Vardanyanı nədəsə günahlandırmaq, JP Morgan və ya Citibankı günahlandırmaq kimi bir şeydir. Banklar nəsə edir, əlbəttə məsuliyyətlə bağlı, amma özləri etmirlər. Məncə, bu manipulyasiya üsuludur və siz də bu məlumatdan istifadə edirsiniz. Mən sadəcə deyilənləri əks etdirirəm və dediyim hər şeyi sual altına almaq ixtiyarınız var. Amma həqiqət budur ki, xüsusən azərbaycanlılar deyirlər ki, mən burada Bakıdakı politoloq Elxan Şahinoğlundan sitat gətirirəm. O deyir ki, Ruben Vardanyan Qarabağda Moskvanın adamıdır. Kreml hazırlaşır ki, siz Dağlıq Qarabağda tam nəzarəti əlinizə alasınız. Sizin niyyətiniz budurmu? Bilirsiniz, mən düşünürdüm ki, proqramımız insan haqları, vəziyyət və humanitar fəlakət haqqında olacaq. Xüsusən də Azərbaycan tərəfi ilə bağlı bütün spekulyasiyalara uysaq, əbədi davam edə bilərik. Mən 120 min insanın, adını siz qoyun, siyasi və ya ekoloji fəallar tərəfindən təzyiqlərə və bu dəhşətli vaxtda necə dözərək sağ qalmasından danışmağa üstünlük verirəm. Yeri gəlmişkən, mən son 30 il ərzində Azərbaycanda nə qədər ekoloji etiraz aksiyasının olduğunu yoxlamağı tövsiyə edirəm. Avtokratik Əliyev rejimi neçə dəfə ermənilər deyil, azərbaycanlı müxalifətə ona qarşı hər hansı söz deməsinə icazə verib. Biz indi elə şeydən danışırıq ki, həqiqətən təəccüblənirəm ki, burada indi nə baş verir, siz ona toxunmursunuz. Bəs Azərbaycanın davranışı necədir? Yeri gəlmişkən, bugün Avropa parlamenti... Xeyr, qulaq asın, mənə artıq dərəcədə maraqlıdır. Olarmı? Mən baş verənlər haqqında danışmaqda daha maraqlıyam, amma baş verənlər aydındır ki, daha böyük mənzərənin bir hissəsidir. Daha böyük mənzərə isə ondan ibarətdir ki, sizin əraziniz ətrafında Ermənistan və Azərbaycan arasında münaqişə 10 illiklərdir ki, davam edir. 2020-ci ildə gördüyümüz Azərbaycan ordusunun böyük qələbə qazanması oldu. Bu Dağlıq Qarabağı geri itələdi. 2020-ci ilə qədər nəzarət etdiyiniz ərazinin daha 1/3-ünü itirdiniz. İndi iqtisadi blokadadan əziyyət çəkən kiçik bir anklava nəzarət edirsiniz. Mənə elə gəlir ki, sizin yeganə real variantınız ya Azərbaycanla siyasi sövdələşmə hazırlamaqdır, ya da ki, Dağlıq Qarabağdakı erməni icması qərar versin ki, bu artıq dayanıqlı deyil və ərazini tərk etsin. Hansı olmalıdır, siyasi sövdələşmə yoxsa tərk etmək? Hər şeydən əvvəl icazə verin, bitirim. Bugün Avropa parlamenti yolun blokadadan çıxarılmasını tələb edən prezident Əliyevə sərt mesajı olan qətnaməni təsdiqləyib. Bu, onu göstərir ki, təkcə Rusiya deyil, Fransa, Avropa parlamenti və Birləşmiş Ştatların da təəccüblü bir şəkildə məsələyə dair ümumi baxışı var ki, bu da həqiqətən çox xüsusi bir məqamdır. Çünki biz hamımız bugün aparıcı Avropa ölkələri ilə Rusiya arasında münasibətlərin necə olduğunu bilirik. Major European countries and Russia today. But Mr. Vartanian, even if the blockade is lifted. Amma cənab Vardanyan, blokada götürülsə belə mənim sualım dəyişməz qalır. Sizin Dağlıq Qarabağdakı icmanız uzun müddətli perspektivdə necə yaşaya bilər? Hətta Yerevandakı hökumət, Ermənistan hökuməti deyir ki, bu artıq ərazi məsələsi deyil. Onlar Dağlıq Qarabağı müstəqil dövlətə və ya Ermənistanın bir hissəsinə çevirmək iddiasında deyillər. Yerevanda deyirlər ki, bu sadəcə olaraq hüquq məsələsidir. Bu, sizin ərazinizdəki erməni icması üçün danışıqlar, təminatlı təhlükəsizlik və insan hüquqları məsələsidir. Amma nəticə ondan ibarətdir ki, siz uzun müddətli perspektivdə suveren Azərbaycan dövlətinin bir hissəsi olacaqsınız. Bunu qəbul edirsinizmi? Sovet vaxtından 1988-ci ildən Arsaqda yaşayan ermənilər, Arsaqlılar deyiblər ki, biz Azərbaycanın bir hissəsi olmayacağıq. Və onlar öz azadlıqları uğrunda mübarizə aparıblar və bütün doğru hüquqi və digər addımları atıblar. Və biz bugün dünyaya çox aydın bir sualla üst dururuq. Deyirik ki,
Bizim öz müqəddəratını təyin etmək hüququmuz varmı? Xüsusilə də öz xalqının bütün insan haqlarını pozan dövlətdən. Rejimin olduğu bir ölkədə yaşamağın mümkünlüyünü necə soruşursunuz? Yeri gəlmişkin, sadəcə sizin və başqalarının anlaması üçün. Sovet İttifaqının bir hissəsi olmağı ilə daxil müstəqil Azərbaycan Respublikasının mövcud olduğu 104 il ərzində ölkəyə 44 ildir ki, bir ailə nəzarət edir. Ermənilər bir yana qalsın, Azərbaycan xalqının heç bir haqqı yoxdur. Madam ki, onlar bizim hüquq və ya müstəqillik əldə etməyimizlə belə davranırlar, etnik azlığın imkanlarını necə təsəvvür edirsiniz? Buna görə də bu bizim üçün istəyirik ya yox sualı deyil. Biz heç bir şans görmürük. Yeri gəlmişkən blokada və dünənki misal çox sadə idi. Bunlar ayrı düşən ailələrdən olan uşaqlar idi. Təəssüf ki, onlar Ermənistanda ilişib qalmışdılar və geri qayıda bilmirdilər. 6 həftədən sonra Rus sülh məramları onları Arsaxa qaytarmağa çalışdı və onlar yolda dayandırıldı, yoxlanıldı, azərbaycanlılar tərəfindən psixoloji hücuma məruz qaldılar. Ksenofobiya çox yüksəkdir. Mən buna aydınlıq gətirmək istəyirəm. Sözünüzü kəsdiyim üçün üzr istəyirəm, amma aydınlıq gətirmək istəyirəm. Siz deyirsiniz ki, və açığını desək, çoxları hazırda hesab edir ki, Dağlıq Qarabağı idarə edən sizsiz. Prezident Əliyev və Azərbaycan hökuməti ilə heç bir şəkildə danışıqlara və dialoqa hazır deyilsiniz? Xeyr, biz hər bir danışıqlara hazırıq. Biz Azərbaycan tərəfdən anlayışla hər cür danışıqlara hazırıq. Çünki danışıqların iki tərəfi var. Arsaq müstəqilliyinin ilk günündən demişik və deyirik ki, biz başa düşürük və qəbul edirik ki, yan-yana yaşayacağıq. Lakin bu ayrıca ərazi olacaq, ayrıca dövlət olacaq, ayrıca qanun qaydaları olacaq. Çünki biz 4 prezidentin seçildiyi demokratik ölkəyik. Biz özümüzü Azərbaycanın bir hissəsi kimi görə bilmirik. Amma biz eyni bölgədə yaşamağımız faktına hörmət edirik və bir yol tapmalıyıq. Bütün çətinliklərə baxmayaraq, biz hər iki tərəf üçün məqbul olan həll yolu tapmalıyıq. Çünki çox adam öldü. Mən dediklərinizdən belə nəticəyə gəlirəm ki, siz indi söhbətin sizin xalqınız üçün bilavasitə Azərbaycan dövləti daxilində düzgün sövdələşmənin aparılmasından getdiyini deyən Yerevan hökuməti ilə əsaslı şəkildə razı deyilsiniz. Deyirlər, bu hüquqlar məsələsidir. İnsan haqları və xalqınızın təhlükəsizlik hüquqlarının təminatı, lakin bunun artıq ərazi və ya suverenlik məsələsi olmadığı deyilir. Ermənistan hökumətinin lideri deyib ki, Arsaq liderləri nə qərar versə, biz seçiminizi izləyəcəyik. Birincisi, ikincisi, Fransadan, ABŞ-dan, Rusiyadan artıq aydın mesajlar almışıq və başa düşə bilərdik ki, bu məsələnin səhifəsi bağlanmayıb. Ona görə də Azərbaycanın bütün retorikalarına baxmayaraq, beynəlxalq ictimaiyyət, yeri gəlmişkən BMT Təhlükəsizlik Şurasında bu yaxınlarda aparılan müzakirələrdə aydın oldu. Məsələ bitməyib. Çünki bizim öz müqəddəratını təyin etmək hüququmuz var. Etnik təmizləməyə görə, BMT nizamnaməsində yazılıb. Ona görə də Azərbaycandan gələn bütün fərziyyələrə baxmayaraq məsələ bitməyib. Biz öz müstəqilliyimizə, öz vətənimizdə yaşamaq hüququmuza inanırıq. Arsaqda yaşayan insanların çoxu üzləşdiyimiz çətinlikləri başa düşür. Onlar burada qalıb öz evimizi müdafiə etməyə hazırdırlar. Bizim kiçik və onların böyük olması faktına baxmayaraq. Siz bunun bitmədiyini deyərkən, bəs bütün bunlarda böyük amil Rusiyadır, elə deyilmi? 10 illiklər ərzində Ermənistan hərbi dəstək üçün məhz Rusiya arxalanıb. Bəs görəsən, Putinin işğalından onun Ukraynadakı təcavüz müharibəsindən hansı dərsi çıxarmısınız? Bu müharibənin qınamalı bir şey olduğunu hesab edirsinizmi? Həmçinin bunun Ermənistan üçün təhlükəli dərs olduğunu görürsünüzmü? Baxın, mən indi Azərbaycan dövlətinin böyük hücumundan əziyyət çəkən 120 min insan yaşadığı kiçik respublikanın dövlət naziriyəm. Mən burada yaşayan övladlarımın və millətimin müdafiəsi üçün cavabdehəm. Onların müdafiə olunması üçün nə lazımdırsa onu edəcəyəm. Mən bu sualı belə cavab vermək istəyirəm. Arsaxı xilas etmək üçün nə lazımdırsa, onu da edəcəyəm. Bəli, bu heç cavab deyil. Mən indicə sizdən soruşdum ki, siz Putinin Ukraynaya işğalını pisləyəcəksinizmi? Və mən də sizə cavab verərək deyirəm ki, xalqımı müdafiə etmək üçün nə lazımdırsa, indiki vəziyyətdə onlar üçün nə doğrudursa, susmaq da. Çünki mən inanıram ki, Rusiya, Fransa, ABŞ və ya başqalarının da mövqeyi ilə bağlı cavabım nə olursa olsun, bu beynəlxalq ictimaiyyətin dəstəyini qazanmaq imkanına xələl gətirəcək. Şərh verməyim səhv olar.
Buna görə də müxtəlif münaqişələrdə yeri gəlmişkən təkcə Ukraynada deyil, Suriyada, Yəməndə və dünyanın bir çox başqa yerlərində baş verənlərə görə bütün təəssüf hissi ilə mən yalnız bu gün qazsız, işıqsız blokadada qalan xalqımın üzləşdiyi vəziyyətlə maraqlanıram. İş ondadır ki, siz Ermənistanda yaşayan bir çox ermənilərdən çox kənarda qalmışsınız. Çünki onlar Putinin Ukraynaya təcavüzünün nəticələrindən çox narahatdılar. Mən sizə Yerevandakı siyasi və iqtisadi strateji araşdırmalar mərkəzinin rəhbəri Binyamin Pogosyandan sitat gətirəcəyəm. O deyir ki, artıq Rusiya arxalana bilməyəcəyimiz aydınlaşır. Hətta Rusiya bu Ukrayna müharibəsindən bütöv çıxsa belə, onlar bizi Belarusla bir növ ittifaq dövlətinə daxil etməyə cəhd edə bilərlər və bu bizim istədiyimiz bir şey deyil. Siz bunu istəyirsiniz. Sizcə Ermənistanın taleyi və gələcəyi Rusiyanın əlindədirmi? Putin Rusiyasının? Ermənistan haqqında danışmaq istəmirəm. Biz ayrıca bir ölkəyik. Mən Arsaqdan danışıram. Arsaq Azərbaycanın bir hissəsi olmaq istəmir. Bu aydındır. Vəssalam. Və siz Vladimir Putindən uzun müddətli asılıqdan razısınız. Nəyi nəzərdə tutursunuz? Bəli, demək istədiyim çox sadədir. Mənə elə gəlir ki, siz indi siyasi baxımdan, Yerevandan, Ermənistan hökumətindən kifayət qədər uzaq olduğunuzu deyirsiniz. Beləliklə, sizə yeganə zəmanət verən, açıqda desəm sağ qalmaq üçün yeganə ümidiniz Vladimir Putindir. Is not true. Doğru deyil. Prezident Macron açıq şəkildə elan etdi və Arsağa dəstək olmaq üçün çox səy göstərdi. Yeri gəlmişkən Fransa Senatının sədri də eyni bəyanatla çıxış edib. ABŞ səfiri bu yaxınlarda dedi ki, biz Rusiya ilə əməkdaşlıq edəcəyik və Arsağın bu vəziyyətdən çıxmasına kömək etmək üçün hər yolu tapmağa çalışacağıq. Buna görə biraz manipulyasiya edirsiniz. Çünki Fransa və ABŞ kimi Qərbin ən böyük ölkələri də açıq şəkildə mesaj göndərdi ki, burada baş verənlərlə maraqlanır. Bilirsiniz, siz yalnız 100 mindən bir qədər çox insan olan kiçik bir icmasınız və Dağlıq Qarabağda elə insanlar var ki, sizin aparıcı nazir, dövlət naziri olduğunuz müddətin fəlakətli olduğunu düşünürlər. Bella Lalayan deyir ki, sizin etdiyiniz çox qarışıqlıq salmaq və xalqın təhlükəsizliyini zərbə altına qoymaq olub. Bəziləri sizin buradan getməyinizi və elə indi getməyinizi istəyirlər. Bu normaldır. İnsanların fərqli fikirləri var. Mən burada onlarla, arsa xalqı ilə olduğum üçün xoşbəxtəm. Hər gün küçələrdə gəzirəm. Amma məsələ ondadır ki, Dağlıq Qarabağda yaşayanların çoxu sizin yad olduğunuzu düşünür. Siz Moskvadan, Rusiyada sərvət qazanaraq gəldiniz. Siz Dağlıq Qarabağda doğulmamısınız. Siz Yerevanda anadan olmuşsunuz. Dağlıq Qarabağda bir çox insan sizin həqiqətən onların qayğısına qaldığınızı sual edir. İndi mənim keçmişimə 20 ildir nə etdiyimə baxa bilərsiniz. Mənim nənəm buradandır. Son 20 il ərzində Arsaqda təxminən 89 layihə həyata keçirdim. Oğlum burada hərbi xidmətdədir. Qızım buradaydı. Bütün bunlar fərziyələrdir. Əlbəttə ki, insanlar istənilən yerdə boşboğazlıq edə bilərlər və əsl hekayəyə baxmadan çirkli hekayələr yaradır. Mən burayı 2022-ci il sentyabrın 2-sində gəldim və dedim ki, adi insan kimi yaşayacağam. Heç bir vəzifə tutmaq niyyətim olmayıb. Prezident mənə bu vəzifəni təklif etdi, amma mən burada vəzifə olmadan da xoşbəxtim və burada qalacağım. Dövlət naziri olub olmamağım məni maraqlandırmır. Mən burada dəstəyimə ehtiyac olan insanların yanındayım. Zəngin olduğum üçün yox, ona görə ki, biz Arsaqdan kənarda yaşayan insanların, Arsaqın yalnız onlar üçün deyil, hamı üçün mühüm olduğunu başa düşmələrini istəyirik. Arsaq bütün erməni xalqının açarıdır. Çünki Arsaq minilliklər boyu erməni yurdunun, erməni millətinin DNT-sinin əsasını saxlayanlardan biri olub. Beləliklə, aydınlıq gətirmək və yekunlaşdırmaq üçün, çünki vaxtımız bitmək üzrədir. Siz buradan gedən deyilsiniz. Mesaj budur. Mən burada öz xalqımla qalacağım. Onlar nə ilə qarşılaşsalar, biz birlikdə qarşılaşacağıq. Bəli. Ruben Vardanyan, Hard Talk-da mənə qoşulduğunuz üçün sizə çox təşəkkür edirəm. Çox sağ olun. Təşəkkür edirəm.